Hi dears, welcome to my YouTube channel. I'm Narmin, your English teacher. Today I will explain you conditionals. Salam dostlar, bugün sizlere şərt budaq cümlelerini izah edeceğim. Şərt budaq cümleler nedir, quruluşları nedir ve onlara ait misallar, example'lar öğrenecek. İlk önce deyim ki, şərt budaq cümlesi deyirken ağla ne gelir? İfli cümleler. If ne demekdir? Eğer veya da sase demekdir ve şərt bildiren cümlelerde istifade olunur. İlk önce onu deyim ki, şərt budaq cümlesinin 5 esas növü var. Gəlin onlarla tanış olaq. İlk önce zero conditional, first conditional, second conditional, third conditional and mixed conditional. Okay, gəlin ilk önce başlayaq. Zero conditional. Zero conditional ne demektir? Ve hansı situasiyalarda istifadə olunur? Zero conditional ümumiyyətlə baş veren hadiseleri izah etmək için qurulur. Gəlin ilk önce quruluşa baxaq. If plus present simple plus present simple. Yəni hər iki tərəf İndiki sadə zamanda istifadə olunacaq və bayaq dediyim kimi general, yəni ümumiyyətlə baş verən hadisələri izah etmək üçün zero conditional-dan istifadə edirik. Gəlin cümlələrə baxaq, daha aydın başa düşəcəksiniz. İlk öncə, for example, if it rains, the ground gets wet. Yəni yağış yağsa yer nəm olur, yaş olur mənasında. Yəni həmişə elədir də, yağış yağanda yer yaş olur. Yəni ümumiyyətlə baş verən hadisələri izah edir. For example, if I am angry, I eat a lot. I eat chocolate. Yəni, əsəbləşəndə şokolad yeyirəm, mən əsəbləşəndə çox yeyirəm. Mənə ümumiyyətlə baş verən bir şeydir də. Yəni, mən həmişə əsəb olanda bunu edirəm. Gəlin növbəti first conditional-a baxaq. First conditional necə düzəlir? If plus present simple plus future simple. Yəni ki, if üstə gələk indiki sadə zaman və gələcək sadə zaman, yəni will-dən istifadə etməliyik. Hadisə bir növ gələcəklə bağlı olur. For example, if I go to the shop, I'll buy something. Mağazaya geçsəm, nəsə alacağım. Or if you study hard, you will pass the exam. Əgər çox çalışsan, imtihandan keçəcəksən. Yəni ki, bir növ gələcəklə bağlı situasiyalar üçün istifadə olunur. İstənilən cümlələr qura bilərsiniz. Buna sadəcə zamanlarına gərək düzgün formada istifadə edəsiniz. Gəlin baxaq, second conditional. Second conditional, zero və first-dən biraz fərqlidir. Fərqi nədir? İlk öncə gəlin quruluşu deyim. If plus past simple plus would plus verb. Və keçmiş zaman və would-dan istifadə edirik. Burada gördüyünüz keçmiş zaman sizi çaşdırmasın. Bu həqiqətən də keçmiş zaman deyil. Bu əslində bu cümlələr unreal olduğu üçün istifadə etdiyimiz keçmiş zamandır. Yəni ki, məsələn bir cümlə deyim. If I had million dollars, I would buy a house. Yəni milyon dollarlarım olsaydı ev alardım. Əslində yoxdur. Tutaq ki, çox kəsib biriyəm. Sadəcə olsa saydı alardım. If I were you, I would quit smoking. Sən yerində olsaydım sigareti tərk edərdim. Yəni, sən yerində olmağı mümkün deyil. Milyon dollarlarımın olmağı mümkün deyil. İndiyə aid unreal situasiyalarını izah etmək üçün biz istifadə edəcəyik second conditional-dan. İndiyə aiddir. Sadəcə unreal olduğu üçün biz past-dan, past simple-dan, keçmiş sadə zamandan istifadə edirik. Gəlin növbətiyə baxaq, third conditional. Third conditional nədir? Bu artıq keçmişlə bağlıdır. İndinin unrealı olduğu kimi, keçmişin də bir unrealı vardır. Məsələn, gəlin ilk öncə quruluşa baxaq. If plus past perfect plus would have plus past participle. Bu isə keçmişlə bağlı hər hansı bir hadisənin unreallığı ilə bağlıdır. For example, if I had gone to the party yesterday, I would have seen you. Dün partiyə getsəydim, səni görərdim. Yəni, dünən parti olub, mən partiyə getməmişəm. Sadəcə, işdir, getsəydim, səni görərdim. Yəni ki, dünənə aid unreal bir hadisədən danışılır. Növbəti bir example-a baxaq. If you had studied hard, you would have passed the exam. Əgər çox çalışsaydın, keçərdin. Bu, məsələn, keçən ay bir imtihanın olub, çox çalışmamışdın və gileylənirsən, deyirəm ki, bəsdir də, çox çalışsaydın, keçərdin. Yəni, keçmişə aid unreal bir situasiyadan
bəhs edirik. Növbəti isə, növbəti və sonuncu isə mixed conditionaldır. Adından göründüyü kimi mixed-dir. Nə deməkdir? Qarışıqdır. Yəni ki, second və third conditionalın mixed formasıdır. Yəni, hər hansı bir şey keçmişdə baş verib, nəticəsi və yaxud da səbəbi indi ilə əlaqədərdir. Məsələn, bayaq bir cümlə dedim third conditionalına bağlı. If I had gone to the party yesterday, I would have seen you. Mən getsəydim, səni görərdim. Yəni, ikisi keçmişlə bağlıdır. Gəlin, mixed aid bir cümləyə baxaq. If I had gone to the party yesterday, I would be tired now. Dünən partiyə getsəydim, indi yorğun olardım. Yəni, dünəndən indi, dünən və indi. Ona görə də deyirik ki, məhz bu, sördən... Second conditionalın mixed-dir. Ona görə də elə mixed conditional adlanır. For example, növbəti bir example-a baxaq. If I had been born in the UK, I would speak English. UK-də anadan olsaydım, ingiliscə danışardım. Yəni, indi danışardım, o vaxtda anadan olsaydım. Yəni, keçmişlə indinin qarışığıdır. Ona görə də mixed conditional adlanır. Ümid edirəm ki, başa düşdünüz izahlarımı. Əgər başa düşdünüzsə, siz də aşağıda ifli cümlələr quraraq başa düşdüyünüzü sübut edə bilərsiniz. İzah etməmi istədiyiniz hər hansı bir mövzu varsa, rəy bölməsinə bildirə bilərsiniz. Növbəti videolarda görüşmək ümidi ilə. Goodbye!